Hər vaxtınız xeyir. Amerikanın səsi nefrində Bayram İskəndərovdur. Günün əsas xəbərləri. Azərbaycan və Türkiyə prezidentli Füzuli beynəlxalq aeroportunun açılışını edib. Amnesty International Hong Kong ofislərini bağlayacaq. ABŞ-Türkiyə ilə diyaloqu davam etdirəcəyini bildirir. İndi isə daha ətraflı. Oktyabrın 26-sında Azərbaycan və Türkiyə prezidentlərinin iştirakı ilə Füzulidə beynəlxalq aeroportunun açılışı olub. Türkiyə prezidenti həmçinin regionda çəkilən avtomobil yolunun təməl qoyma mərasimində də iştirak edib. Oktyabrın 26-sında Azərbaycan prezidenti İlham Əliyev və Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğan Zəngilanda mətbuata birgə bəyanatla çıxış ediblər. Azərtazın məlumatına görə prezident İlham Əliyev qonağa salamlayaraq deyib ki, sizin səfərinizin böyük önəmi var. Siz ikinci dəfədir ki, işğaldan azad edilmiş torpaqlara səfər edirsiniz. 4 ay bundan əvvəl sizinlə bərabər Şuşa şəhərində olmuşuq. Bugün isə Füzulidə və Zəngilandayıq. Şuşa şəhərində imzalanan Şuşa bəyannaməsi tarixi sənəddir. Bu bəyannamə bizim əlaqələrimizi rəsmən müttəfiqlik səviyyəsinə qaldırıb. Türkiyə dövlət başçısı isə deyib ki, Azərbaycan prezidenti ilə keçirdiyi görüşdə iki tərəfli əlaqələri və regional məsələləri müzakirə ediblər. Ərdoğan qeyd edib ki, Türkiyə regionda dayanıqlı sülhün tərəfdarıdır. Türkiyə prezidenti həmçinin vurğulayıb ki, Azərbaycanla Ermənistan arasında sərhədlərin müəyyənləşdirilməsi və qarşılıqlı olaraq tanınması zəruridir. Ermənistanın Azərbaycana münasibətdə səmimi iradə ortaya qoyacağı halda Türkiyənin Ermənistanla əlaqələrinin də normallaşmasının önündə bir əngəl olmayacaq. Əliyev və Ərdoğan Qarabağın hava qapısının rəmzi açarlarını nümayiş etdirib. Füzulidə beynəlxalq aeroport qısa müddətə 8 ay ərzində inşa edilib. İlkin sərnişin və yük sınaq reysləri sentyabrın 5-də Bakıdan həyata keçirilib. Türkiyədə Osman Kavala'nın sərbəst buraxılmasına dair 10 ölkə səfirinin açıqlaması diplomatik qalmaqala səbəb olmuşdu. Məsələ ABŞ Dövlət Departamentinin gündəlik mətbuat konfransında da gündəmə gəlib. Dövlət Departamentinin nümayəndəsi Ned Price Türkiyə ilə hər hansı bir mübahisənin həllində dialoqa davam ediləcəyini bildirib. Price jurnalistlərin verdiyi suala cavab olaraq bildirib ki, səfirimiz Satterfield Türkiyədədir. O ABŞ-ın Türkiyədəki səfiri vəzifəsini davam etdirir. Prezident Ərdoğanın son açıqlamalarını nəzərə aldıq. Biz bütün dünyada qanunun aliliyi və insan hüquqlarının hörmətinə təşviq etməyə davam edəcəyik. Biden administrasiyası Türkiyə ilə ortaq prioritetlər üzrə əməkdaşlıq etməyə hədəfləyir. Ned Price həmçinin bildirib ki, hər bir NATO müttəfiqi kimi biz də istənilən mübahisənin həlli ilə bağlı dialoqu davam etdirəcəyik. Biz hesab edirik ki, ən yaxşı yol ümumi maraq doğuran məsələlərdə əməkdaşlıqdır. Türkiyədə ortaq maraqlarımız olan bir çox məsələlər var. Jurnalistlər Dövlət Departamentinin nümayəndəsi Price-ə sual edərək soruşub ki, Türkiyənin dövlət mediası mövcud vəziyyəti şərh edərək ABŞ və digər ölkələrin geri addım atması kimi xarakterizə edib. Bəs siz Osman Kavala'nın azadlığa buraxılması tələbi ilə bağlı ilk bəyanatı hələ də dəstəkləyirsinizmi? Ned Price-ə cavab olaraq bildirib ki, oktyabrın 18-də verdiyimiz bəyanat Viyana Konvensiyasının 41-ci maddəsinə uyğundur. Biz bütün dünyada qanun aliliyini təşviq etməyə sadiqik. O, həmçinin bəyanatda vurulanan detalların universal prinsiplər olduğunu bildirib. Amnesty International İnsan Haqları Təşkilatı Hong Kongdakı iki ofisini ilin sonuna qədər bağlayacağını bildirir. Buna səbəb isə rəsmi Pekinin şəhərdə tətbiq etdiyi Milli Təhlükəsizlik Qanunudur. Bir neçə tanınmış demokratiya tərəfdarı da daxil olmaqla, yüzlərlə adam bir il əvvəl Çinin qanunverici orqanının demokratiya tərəfdarlarının kütləvi və bəzən zorakılıqla müşahidə olunan nümayişlərinə cavab olaraq qanunun təsdiqlədiyi gündən bəri həbs olunaraq mühakimə olunub. Qanuna görə terrorizm, separatizm, dövlət hakimiyyətini devirmək və xarici qüvvələrə əlbir olmaqla şübhəli bilinən hər bir kəs mühakimə oluna bilər və təqsirli bilinərsə ömürlük həbs cəzası ilə üzləşə bilər. Böyük ürək ağrısı ilə verilən bu qərar Hong Kongdakı İnsan Haqları Təşkilatının sərbəst şəkildə çalışmasının və hökumətin ciddi reaksiyalarından qorxmadan işləməsinin qeyri-mümkün hala gətirən Hong Kong Milli Təhlükəsizlik Qanunu ilə əlaqədardır deyə Amnesty International Təşkilatının İdarə Heyətinin sədri bildirib. İnsan Haqları Qrupu qanun qəbul edildikdən sonra Maliyyə Mərkəzindəki əməliyyatları dayandırmaq qərarı vermiş bir neçə digər həmkarlar ittifaqı və qeyri-hökumət təşkilatına qoşulur. Sözgedən təşkilat iyun ayında qanunun təsdiqlənməsinin il dönümü ilə əlaqədar ətraflı hesabat verib və bu addımın geniş miqyasda insan hüquqları pozuntuları həyata keçirmək üçün istifadə edildiyi haqda nəticə çıxarıb. Hong Kongda tənqidçilər qanunun Çinin 1997-ci ildə Britaniyanın şəhərə nəzarəti təhvil verdiyi zaman Hong Kongda qeyri-adi azadlıq veriləcəyi vədini pozduğunu deyir. Dünyaya baxış proqramını izləyirsiniz. Moderna COVID-19 peyvəndinin aşağı dozasının 6-11 yaş arasındakı uşaqlar üçün təhlükəsiz olduğunu bildirir.
Şirkət təxminən 28 gün arayla 4700-dən çox uşağa 2 dozalı peyvənd vurduğunu və hər dozanın böyüklərə vurulan dozanın təxminən yarısı olduğunu bildirib. İlkin nəticələr uşaqlarda anticizm səviyyəsinin peyvəndin tam dozası vurulan gənclərlə eyni səviyyədə olduğu müşahidə edilir. Moderna peyvənd vurulan uşaqlarda yorğunluq, baş ağrısı, qızdırma və iğnənin yerini ağrıması kimi yan təsirləri əvəzinə yüngül narahatlıq hiss olunduğunu deyib. Əsasən Moderna və Pfizer peyvəndi vurulan oğlan uşaqları və gənclər arasında aşkar edilən nadir ürək iltihabı kimi yan təsirlərin uşaqlarda müşahidə edilmədiyi bildirilir. Təhqiqat test bir resensiyalı jurnal tərəfindən nəşr olunmasa da Moderna tezliklə nəticələrini ABŞ-ın Ərzaq və Dərman Administrasiyasına və digər qlobal dərman tənzimləyicilərinə təqdim edəcəyini bildirib. Ərzaq və Dərman Administrasiyası Pfizer və onun Almaniyadakı tərəfdaşı BioNTech-lə 5 və 11 yaş arasındakı uşaqlar üçün peyvəndi çərşənbə axşamı nəzərdən keçirməyi planlaşdırır. Reuters xəbər agentliyinin bildirdiyinə görə Afrika İttifaqı Moderna peyvəndinin 110 milyon dozasını alacaq. Afrika İttifaqı Moderna peyvəndinin 110 milyon dozasını alacaq. Onlardan 15 milyon dozanı ilin sonuna qədər, daha 35 milyon dozanı isə 2022-ci ilin birinci rübünə, 60 milyon doza isə ikinci rübündə alınacaq. Bu arada ABŞ-ın xəstəliklərin nəzarət və qarşısının alınması mərkəzi kruiz gəmilər üçün koronavirus sağlamlıq qaydalarını 2022-ci ilin yanvarın 15-nə dək uzadıb. 2020-ci ilin mart ayından bəri tətbiq edilən ilkin qaydalara əsasən gəmiləri sərnişinlərin ən azı 95% və ekipaj üzvlərinin tam peyvənd olunması tələbinin müddəti noyabrın 1-də sona çatır. Xəstəliklərin nəzarət və qarşısının alınması mərkəzi mövcud qaydaların müddətinin yanvar ayında başa çatmasından sonra gəmilərdə COVID-19-un yayılmasının qarşısının alınması və nəzarət edilməsinə dair kruiz gəmiləri operatorları müstəqil proqramına keçəcək. Hərbi çevriliş baş vermiş Sudanda vəziyyət gərgin olaraq qalmaqdadır. Yollar, mağazalar bağlanıb, telefonlar işləmir. Məscidlərdə səs gücləndiricilər vasitəsilə əhalini ümumi tətilə çağırırlar. İxtişaşlarda ölənlərin olduğu bildirilir. Nümayişlər oktyabrın 26-sına da davam edib. Xartumda etirazlar keçmişə qayıtmaq seçim deyil şüarı səsləndirirlər. Reuters xəbər agentliyi paytaxt Xartumun üzərinə etirazların yandırdığı təkərlərin tüstüsünün bürüdüyünü yazır. Hərbçilərin saxladığı baş naziri Abdullah Hamdok və hökumətin digər mülki üzvlərinin yeri bilinmir. Keçid dövrü lideri general Abdul Fəttal Əl-Burhan mülki hərbi suveren şuranı buraxıb. Təxminən bir ay sonra Burhan suveren şuraya rəhbərliyi üçün mülki şəxsə təhvil verməli idi. Bu gün axşam saatlarında BMT-nin təhlükəsizlik şurası Sudandakı durumu müzakirə etməlidir. ABŞ dövlət katibi Antony Blinken bir gün öncə bəyanatında deyib ki, Birləşmiş Ştatlar Sudandan hərbi qüvvələrin hərəkətlərini qətiyyətlə qınayır. Baş nazirin və digər mülki liderlərin buraxılmasına çağırır. BMT də Hamdokun dərhal buraxılmasını tələb edib. Baş katib Antonio Guterres mülki liderlərin saxlanmasını qanunsuz adlandırıb və davam edən hərbi çevrilişi pisləyib. Sudan demokratiya yolunda kövrək addımlar atır. 2019-cu ildə ordu ölkəni çoxdan idarə edən avtokrat Ömər Əl-Bəşiri devrib. Hərbi və mülki liderlər hakimiyyətin bölüşdürülməsi üzrə razılaşma əldə etmişdi. Bu nəticədə tam mülki idarəçilik qurulmalı, seçki keçirilməli idi. Sudan qərblə münasibətləri yaxşılaşdırmağa çalışır. Ancaq son hadisələrdən sonra Birləşmiş Ştatlar Sudana 700 milyon dollarlıq təzyiq iqtisadi yardıma fasilə verib. Bu gün dünyaya baxışda sizə çatdıracaqlarımız bu qədər. Amerikanın səsinin efirindən mən Bayram İskəndərov sizə sağollaşıram. Hələlik.